Biri var idi, biri yox idi. Azərbaycan adlı məşəqqətli bir ölkənin islahata tuş gəlmiş parlamenti vardı. İndi o da yoxdur. Parlamenti parladırlar. 2020-yə doğru işıqlı falan gələcək vəd edirlər. Çox adamda sual doğurur ki, birdən birə parlamentin buraxılması niyə və kimə lazım idi? Avalam, sizə nə oldu belə? Lap yadıma bir misal düşdü. Məlahət adında bir qadın 4 dəfə ərə gedir. 4-cüdən boşananda təkrar birinci ilə evlənir. Bu zaman ikinci ər, üçüncü ərə zəng edib deyir ki, ehtiyatlı ol, Məlahət ikinci qrup gəlir. İndi sözümün canı ondadır ki, tam ehtiyatlı olun. Hakimiyyət növbəti dəfə əl dəyişdirir. Açıqlamasını artıqlaması ilə veriliş boyu izah edəcəm. O öz yerində, amma bir haşiyəyə çıxıb rəhmətlik Yevda Abramovu yad eləmək istərdim. İlk öncə ona Allahdan rəhmət diləyirəm, bədbəxt adam. Heç parlamentin buraxılmasına da ürəyi dözmədi. Deyirəm, varıq Əzrail canını biraz daha tez alaydı ki, deputat kimi dünyadan köçəydi. Ən azı eks deputat kimi dünyadan getməkdənsə, deputat kimi dünyadan getmək daha yaxşı idi. Deyirəm, Darvinin meymunundan azca yaraşıqlı, azca ağıllı olması və azca danışması. Bax, yenə də təkrar edirəm, ha. Azca danışması ilə fərqlənən Milli Məclisin milli killerlərinin son aşamasına da qədəm qoyduq. Əksinə təsir göstərir. Ona görə də əgər deməli 15 il sonrakı 15%-dən artıq olarsa büdcənin deməli kəsiri dövlət büdcəsinin borc alması onda büdcə kəsiri. Onda deməli Milli Məclisin buraxılmasında əsas mühüm mərhələlərdən danışaq. Yəni Əliyev sifonu çəkdi. Qalanları isə axıb getdilər Xəzərə. Əlvida. Siyasi baxımdan Yeni Azərbaycan partiyasının proqramını həyata keçirmək üçün hansısa addımlar atması təbiidir və mümkündür. Hüquqi baxımdan bu mübahisələndirilə bilməz. Bu siyasi konyektur ehtiyac baxımından qiymətləndirilə bilər. Ya belə bir siyasi çıxış edə bilər ki, tutalım ki, parlamentdə mövcud olan millət vəkillərini yeniləmək istəyir. Yapmaya. Amma istənilən siyasi çıxış nəticə itibarı ilə bir arqumentə söhkənməlidir axı. Həmin arqument əsaslı olmalıdır. Yapın prezident islahat aparır, parlament bu addımları alqışlamır. Arqumenti kifayət qədər inandırıcı bir iddia deyil və cəmiyyət bu iddiaları qəbul etmir. Normalda hər kəs görür ki, parlamentin ümumiyyətlə fəaliyyəti prezidentindən heç də dala qalmır. Yəni, prezidentdən gələn bütün qərarları heç bir sorğu-sual etmədən, əleyhinə kimsə çıxmadan, hətta 100% səslə parlamentdə qəbul olunur. Hətta həmin 100%-ə əsasən özünə bitərəf deyənlər də daxil olur. Eyni zamanda hətta müxalif partiya kimi və ya digər partiya kimi parlamentdə qeydiyyatdan keçmişlər də həmin qərarların əleyhinə çıxmayıblar və birtərəf qalmayıblar. Dolayısıyla, belə bir siyasi qərara ehtiyac yox idi və əsaslandırılmamışdı. Amma ümumiyyətlə, əgər belə bir ehtiyac hiss edilirdisə, bunun yolu ilk növbədə bir siyasi partiya kimi özünün qurultayında və ya səlahiyyətli orqanlarında qərar qəbul etməkdir. Sonra həmin qərarları öz üzvləri olan millət vəkillərinə təqdim etməkdir. Həmin üzv millət vəkilləri parlamentin erkən seçkiyə getmək mühitini hüquqi baxımdan formalaşdırmaq üçün bir hissəsi və ya hamısı fərdi olaraq istifa verə bilərdi. Həmin istifa ərizələri Milli Məclisdə qiymətləndirilib, Mərkəzi Seçki Komissiyasına təqdim olunandan sonra MSK-nın qərarı ilə onların millət vəkilliyi statusu ləğv olunardı. Beləliklə də parlamentdə 83 və daha yüksək səs çoxluğu ilə qərar qəbul etmə və parlamentin ümumiyyətlə yetər say olma baxımından lazım olan millət vəkili sayı azalmış olardı.
Bu halda prezidentə parlamenti buraxmaq hüququ verən konstitusiyanın 98.1-ci maddəsinin şərti formalaşardı. Və bu proses konstitusiyaya uyğun şəkildə baş verərdi. Bu formada tez-tələsik parlamenti buraxmaq, növbədən kənar seçki keçirmək nəyə görə lazım idi? İqtidar niyə bunu edir? Üst-üstə götürək. Yəni, seçkinin elan olunmasına 9 aydan biraz artıq vaxt qalmışdı. Bu 9 ayı gözləmədən belə bir addım atmasının səbəbi ictimaiyyətə açıqlanan səbəb keçərli deyil. Çünki deyildiyi kimi parlament prezidentin addımları ilə ayaqlaşa bilməsəydi. O zaman parlamentin sədri Oqtay Əsədovun elan etdiyi kimi il ərzində 1700-dən artıq qərar və qanun qəbul edilməzdi. Bu həqiqətən rekorddur. Belə bir rekorda imza atan bir parlamentə hansısa bir islahatı zəiflədir deyilməsi keçərli arqument deyil. Bu, daha çox hakimiyyətin üst səviyyədə əl dəyişdirməsinə hazırlanan bir prosesdir. Bu, heç kimə sirr deyil ki, hakimiyyətin üst ranqlı məmurlarının bir çoxu artıq göndərilib. Bura Prezident Administrasiyasının rəhbəri, İctimai Siyasi Şöbənin rəhbəri də daxildir. Eyni zamanda digər önəmli postlardakı insanların rolu cəmiyyətdə azaldılıb. Keçən parlamentdə qanunvericilikdə rəsmi şəkildə belə bir şey nəzərdə tutulmasa da, faktiki olaraq hamı bilirdi ki, parlamentdəki təmsilçilik daha çox oliqarxların cəmiyyətdəki təmsilçiliyinə uyğun formalaşdırılmışdı. Artıq parlamentə yeni komandanın təmsilçilərinin oturması düşünülür. Əsasən, seçki yuxarıda hazır siyahına təqdim olunması və MSK-nın siyahıya uyğun şəkildə seçkini qeyri-şəffaf və qanunasız şəkildə formalaşdırılması ilə yekunlaşır. Bu da onu göstərir ki, yaxın vaxtlarda ən üst şəkildə dəyişiklik baş verəcək və onun istədiyinə uyğun parlamentin formalaşması siyasi tərcihdir və bu reallaşır. Allah sonumuzu xeyir etsin, inşallah. Azərbaycan xalqına Allahdan sadəcə səbr arzulayıram və hesab edirəm ki, Milli Məclisdə iştirak etmək məsələsində yenə də hakimiyyət müxalifətə çox az vaxt vermiş oldu. Hər nə olursa olsun, yenə də seçki mühitini elə özümüz yaradıb, özümüz də bu seçkidə iştirak edib parlamentdə söz haqqı üçün yer qazanmalıyıq. Bəli, bəli, artıq bəsdir. Gözləməklə düzələn heç nə yoxdur axı. Məsələn, Ermənistanın baş naziri Nikol Paşinyan elə parlamentdən hakimiyyətə gəldi. Və bu da göz qabağında da hamı görür ki, həm də kiçik bir heyətlə parlamenti formalaşdırmaq, sonra hakimiyyətə gəlmək mümkündür. İndi isə gənclərdən formalaşdırılmış bir komandayla bircə beynəlxalq tədbirlərdə Dağlıq Qarabağ məsələsində bizdən qat-qat çox işlər görür. İndi isə Ata Abdullayev kimilərin cılız, savadsız, mədəniyyətsiz və mənəviyyatsız birisinin ümidinə qalmışıq. Buna görə də yaxşı hazırlaşmalı, elə müxalifət olaraq özünüz orada iştirak etməlisiniz. Papağınızı qabağınıza qoyub, yaxşı-yaxşı fikirləşin cənablar. Hələ ki, gec deyil və seçkiyə hələ də bir neçə ay varaq.